Salam, Real İntervü efirdədir. Ölkəmiz dünyanın məşhur film sənayeçilərinin kino çəkiliş meydançasına çevriləcək. Bəli, bir neçə gün öncə yaradılmış Azərbaycan Film Komissiyası əslində bütün bu məsələlərin yüksək şəkildə həll olunması öhdəliyini özlərinə götürüb və burada əsas məqsəd məhz Azərbaycan ərazisində çəkiləcək əcnəbi filmlərdən dövlət büdcəsinə müəyyən gəlirlərin daxil edilməsidir. Çünki nəzərə alaq ki, kino ilk növbədə iqtisadi amillərlə bağlıdır. Və elə bu məsələləri müzakirə etmək üçün studiyamızda Azərbaycan Film Komissiyasının icraçı direktoru İlkin Məhəmmədlini dəvət eləmişik. İlkin müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. İlkin müəllim, ümumiyyətlə dünyada film komissiyaları kifayət qədər var və onlar fəaliyyət göstərirlər. Ölkənin ərazisinin əcnəbi film istehsalçıları üçün əlverişli imkanlarını təqdim edirlər. Və çox qısa istərdik bir daha izah verəsiniz ki, ümumiyyətlə, Azərbaycan reallığında Azərbaycan üçün film komissiyasının yaranması, mövcudluğu, fəaliyyəti nə deməkdir? Yəni, bu bizim kinomuza və ümumilikdə ölkəyə hansı yüksək proqnozları vədidir? Çox sağ olun sualınıza görə. Yəni, əslində, film komissiyası dünya üçün yeni bir şey deyildir. Bu, uzun illərdir ki, hər yerdə var. Azərbaycanın kino ilə bağlı, xüsusilə də bu çəkiliş məkanları ilə bağlı çox böyük potensialı vardır ki, hansı ki, bu vaxta qədər kəşf edilməmişdir. Və bu da bizim əslində qalısı çox böyük bir müsbət cəhətimizdir. Düzdür, bunun əvvəlcədən olmamağı biraz pisdir, amma indi daha maraqlıdır. Çünki nəyə görə? Dünyada film istehsalı həddindən artıq böyükdür. Özünüz bilirsiniz, hər gün yeni platformalar yaranır hətta Rusiyada, ABŞ-da, Avropada. Çəkilişlər həddindən artıq çoxdur. Və bir çox çəkiliş məkanları artıq özünü demək olar ki, yorur. Həm çəkiliş, həm çəkənləri, həm də bunun izləyicilərini yormağa başlayır. Azərbaycanı yeni bir çəkiliş məkanı kimi kəşf etməyə kömək edəcək dünyaya. Çünki bizim əslində bizdə hər şey var. İnfrastrukturdan başlayaraq, kadrlara, texnikaya və hər şeyə qədər. İqlimimiz müxtəlifdir, bizim mədəniyyətimiz, müxtəlifliyimiz var. Bizdə istənilən şərait vardır ki, xaricilər gəlib burada öz filmlərini çəksinlər. Tək bədii filmlər deyil, kliplər, musiqi klipləri, sənədli filmlər, reklamlar və s. Və biz artıq bu yöndə işləyirik və bizdə hətta uğurlar da var. İqtisadi tərəflərinə qalsa, biz artıq yəni, yanvar ayında yaranmışıq. Təqdimatımız yəni ləngidi pandemik vəziyyətə görə ölkədəki. Biz artıq işləyirik və biz artıq iqtisadi tərəfdən, yəni biz kontraktlar bağlayırıq, biz artıq məbləğlər alırıq, biz artıq iş görürük. Ona görə, yəni iqtisadi tərəfin yəni, özünü çox gözlətmirik və hətta bugün əminliklə deyə bilərəm ki, gözlətmir də uzun müddət sonra. Yəni, belə deyək ki, Azərbaycan iqtisadiyyatında film komissiyası konkret olaraq müəyyən ödənişlər edəcək, yəni gəlirlər daxil edəcək. Əlbəttə. Bilirsiniz, burada iki tərəflidir bir tərəf. Bir tərəfdən bəli, film komissiyası özü müəyyən gəlir əldə edəcək. İkinci tərəf isə dövlətin, ölkənin etdiyi gəlirlərdir. Məsəl üçün, hər hansı bir çəkiliş çox böyük, o demək, turizm potensialı böyüyür. İnsanlar gəlir ölkəyə. Film çəkilişində istifadə olunan yəni, heyət ən azı 50 nəfər olacaqdır. Bunlar oteldə qalırlar. Bunların cateringləri var. Bunlar gəlib burada avadanlıq götürürlər icarəyə. Bunlar sadəcə olaraq, yəni istənilən insanlar çəkilişə gələndə 10 günlük, 1 aylıq, yəni onlar hər gün işləmirlər. Burada həm dincəlirlər. Bu xüsusən də bizim bir çox regionlarımız üçün çox böyük bir şans ola bilər. Ki bizim regionlar daha da inkişaf eləsin. Yəni biz özümüzdə bu xarici ölkələr bizi kəşf edəndən sonra əslində belə bir maraqlı hal yarana bilər ki bəzi bu productionlar, bəzi bu producerlar hansısa bir regionu çox sevib və o regionda daimi çəkilişlər edə bilərlər. Biz özümüzdə bugün heç düzdür, biz Bakını bilirəm ki çox sevirlər infrastrukturuna və s. görə.
Ama bizde öyle bir təbiət var ki, onlar gelip ona aşık olup, həmişə orada film çeke bilirlər. Elə regionlar da bizde var aslında. Var mı bak böyle ilkin sorğular ki, məsələn, artık Azərbaycanın hansı ərazisində şirkətler, əcnəbi film sənayeləri gəlib film çekmek istəyirlər? Bak, bu müddətdə yaranıb mı belə? Bəli, var, var. Düzdür, lap düzünü desəm sizə. Hal-hazırda vəziyyət belədir ki, Bakıya sorğuları həddindən artıq çoxdur. Bakıya daha çox sorğu var. Əlbəttə, Bakıya daha çoxdur. Amma bu onunla əlaqədardır ki, bizə Bakı çox tanınır. İndi biz digər regionlarımızı da çox tanıtmağa çalışacağıq öz işimizdə. Bakıyanı tanıtmaq çox asandır. Çünki Bakıda Formula 1 yarışı keçirir. Bakıda hər il ən azı 4-5 dənə böyük dünya miqyaslı bir tədbirlər keçirir. Ona görə Bakını hamı görür daima. Bakı, yəni Bakını artıq hamı tanıyır. Vəziyyət 30 il, 20 il əvvəlki kimi deyil. Bakını artıq hamı bilir. Və Bakıya görə xüsusi yəni sorğular da var. Amma ki eyni zamanda bizim bunu bir qırağa qoysaq, Bakı yəni liderdir. Digər regionlar sizi maraqlandırırsa, hansını daha çoxdur maraq? Məsələn, işğaldan azad olunmuş ərazilər bugün çox aktualdır və orada da böyük qayıdış layihəsi həyata keçirilir. Bəli. Və bax, bu layihədə ümumiyyətlə əcnəbi film istehsalçılarının payı nə qədər ola bilər? Yəni, nəzərə alaq ki, böyük qayıdış layihəsi həm də bir, necə deyim, maliyyə dayanıqlığı tələb edən bir layihədir və Azərbaycan dövləti bunu yüksək səviyyədə həyata keçirir. Bəs sizin qurum konkret olaraq əcnəbi film istehsalçıları ilə münasibətdə bu sahəyə hansı töhfələri verə bilər? Mən isə belə deyim ki, bizim işimiz koproduksiya deyil. Yəni bu sırf olaraq xarici hər hansı bir şirkətin çəkiliş mekanı lazımdır. Müəyyən onun istəkləri vardır, biz onu həyata getiririk. Məsəl üçün işğaldan azad edilmiş torpaqlarla bağlı sizə deyim. Ağdam şəhəri. Bu faktdır, yəni bu sorğu artıq olub, soruşublar bizdən. Gürcüstanda film çəkilir. Və onlarda orada bəzi epizodlar Suriyada baş verir, müharibə zamanı, yəni bu Suriyadakı müharibə ilə bağlı. Ona görə bizdən sorğu gəldi ki, gəlin biz Ağdamda çəkiliş edə bilərikmi ki, və bunu Suriya kimi göstərək. Hətta demək, Ağdam ərazisində başqa bir ölkənin bəli, yəni əslində təbii dekorunu yaratmaq istəyiblər. Bəli, əslində mən sizə belə başa salım, nəyə görə Azərbaycana gəlməlidirlər? Belə bir sadə şey danışam, məsəl üçün çəkilişlərə görə, ssenariyaya görə tutalım ki, İsveçrədə nəsə baş verir, yəni əsas baş roldakı aktor şəxsi təyyarə ilə dağların arasında bir hava limanına enir, minir nəsə bir maşına, nəsə bir şeylər baş verir ssenari ilə bağlı. Əgər gedib onu, bu səhnəni çəksələr İsveçrənin özündə, çox baha başa gəlir. Amma bizdə məsəl üçün Qəbələ aeroportu var ki, yəni dağların arasındadır. Zaqatala beynəlxalq aeroportu var ki, harada ki, bunu daha ucuz çəkib bunu İsveçrə kimi təqdim etmək. Yəni Azərbaycan həm də maliyyə baxımından həmin o istehsalçılara ucuz başa gəlir. Ucuz başa gəlir. Yəni, o baxımdan uyğundur. Və ümumiyyətlə, bax, biz elə Qarabağ mövzusunu gəlin davam etdirək. Mən sizin çarxlarınızı gördüm təqdimat mərasimində. Və artıq saytda da Qarabağ əraziləri təqdim olunur konkret olaraq. İndi bax, Qarabağla bağlı film komissiyanın həyata keçirdiyi siyasət nədən ibarət olacaq? Qarabağın məhz çəkiliş üçün təbliğat məsələləri. Buyurun. Mən sizə burada bir neçə amilə toxunmaq istəyərdim. İlk öncə başlayaq ondan ki, yəni dekabr ayında bizim komandamız, mən daxil olmaqla, işğaldan azad edilmiş torpaqlara, məkanları çəkilişlərinə getdik. Biz bütün o məkanları çəkdik və eyni zamanda biz öz tarixi abidələrimizi axtarıb, orada hamısını tapıb, düz bir çoxunu tapa bilməmişik, ola bilsin, yəni inşallah hələ tapılar. Çünki əslində qalsa çox ağır bir işdir bu. Biz Qarabağa gedəndə, bizdə xəritələrdə, yəni onların dəqiq yerləri yox idi. Mən özüm bir araşdırma aparıb, internetdə tapdığım bütün kitablar, həm rus, həm ingilis, həm hətta erməni mənbələrində bu tarixi abidələrin yerlərini tapıb, onlarda çəkilişlər apardım. Biz oranı tam olaraq gəzdik. Çəkiliş məkanı kimi də biz oraları çəkdik. Bizdə çox böyük baza var bununla bağlı. Və biz inanırıq ki, gələcəkdə biz Qarabağa xarici çəkilişləri cəlb edə biləcəyik. Çünki çox gözəl təbiəti də var. Çox özünə məxsus, heç bir başqa yerdə görə bilməyəcəyimiz belə bir landşaftı var. Çox böyük xüsusilikləri var. Həm də ki, Qarabağ yəni bu tarixi bir yerdir.
Çox böyük maraq var. Məsələn, nəzərə alaq ki, elə məsələn, dünyanın nüfuzlu şəbəkələrindən olan Netflix daha çox tarixi filmlərə son vaxtlarda üstünlük verir və bu əsnada da Azərbaycan belə deyək, qurumlarının əlaqə yaratması Netflix-nə və gələcəkdə məhz Qarabağın Netflix-in istehsal edəcəyi filmlərdən birinin tutaq ki, çəkiliş məkanı olması nə dərəcədə bugün real görünür? Bu tamamilə realdır. Mən sizə söyləyim, yəni bizdə ilk öncə deməliyəm ki, bizi düz başa düşdünlər. Çünki biz informasiyanın konfidensial saxlanması haqqında ilk öncə sənədimizi atırıq Netflix-də. Biznes deyilən bir məsələ Bəli. Var. Ki ondan sonra bizə bütün o materiallar verilir. Əks tərəfdən, Netflix-dən. Və biz, mən təəssüf olsun, hər şeyin, proyektlərin adlarını çəkə bilmərəm, büdcələrin adını deyə bilmərəm və s. Amma sizə məsəl üçün demiş, biz artıq Netflix-lə işləyirik. Biz Netflix üçün casting eləmişdik. Netflix, Türkiyə Netflixi üçün. Bəli. Biz tək çəkiliş məkanları deyil, biz hətta kömək eləyirik ki, bizim aktorlarımız da orada çəkilə bilsin. Nəyə görə? Nəyə görə məhz, məsəl üçün belə bir şey danışım sizə. Nəyə görə məhz Netflix Türkiyə Azərbaycandan aktor istədi? İstədi ki, Slavyan mənşəli, amma türkçə danışa bilən aktor lazım idi film çəkilişlərinə. Çünki film çəkilişləri türkçə idi. Aha. Epizod üçün. Bizdən o aktoru istədilər. Və biz Slavyan görkəmliyi, bizdə özünüz bilirsiniz ki, bizim ölkəmizdə yəni, çox müxtəlifdir insanlar. Bizdə müxtəlif etnik xalqların nümayəndələri yaşayır və biz hamımız bir ölkədə yaşayır. Çox millətli və multikulturalist bir ölkədir Azərbaycan. Ona görə, məsəl üçün, bizdə hamı da Azərbaycan dilini bilir, türk dilini bilir, türklər də bunu bilir və istifadə edir əslində. Aha, gözəl. Yəni, bizim belə bir şey də var. Netflix-lə bizim indi böyük layihəsi var Amerika, Hollywood-dan gəlib. Bu da Netflix-in layihəsidir. Adını çəkə bilmirəm, təəssüflər olsun ki, avqustda inşallah artıq çəkilişlərdir. Amma anonsunu bu yaxında verdi, səhv eləmirəmsə, elə bizim verdim, real TV-də bəli. Özünüz də görəcəksiniz, yəni əslində bir aydan sonra yəni, hamı artıq bunu tam da olmasa, yəni ən azından görəcəklər, biləcəklər ki, bura hansısa insanlar gəldi, getdi. Və bir daha istəyərdim ki, biz məsələnin iqtisadi tərəfinə yanaşaq. Çünki pərakəndə şəkildə hansısa qrupların gəlməsi, getməsi və bu əslində büdcədə də müəyyən vaxtlarda görünməyib. Amma bax, film komissiyanın əlaqələndirməsi, film komissiyanın vasitəçiliyi, həm belə deyək, işlərin daha mükəmməl şəkildə yata keçirilməsini təmin edəcək, həm də o, siz qeyd edirsiniz ki, büdcəyə bax, daxil olmalar müxtəlif sahələr üzrə. Başqa nələr proqnozlaşdırılır ki, məsələn, yaxın 3 ilə, 5 ilə artıq Azərbaycanda məhz bu sahə, əcnəbi film sənayeçilərinin Azərbaycanda aparacaqları çəkilişlər artıq büdcədə ayrıca bəlkə də bir bənd kimi öz əksini tapsın, gəlir bəndi kimi öz əksini tapsın. Bu, belə də olacaqdır. Mən sizə düzünü deyim ki, mən özüm iqtisadi təhsilliyəm. Və mən profilim daha çox maliyyədə olub. Yəni, mən menecmentdəyəm və maliyyə tərəfini həmişə düşünürəm. Və iqtisadiyyat, mən hesab edirəm ki, hər şeyin əsas amilidir. İqtisadi cəhətdən, əgər sizə proqnoz maraqlandırırsa, mən hesab edirəm ki, şişirtmirəm qətiyyən, əksindən hətta aşağı bir qiymət deyirəm. Azərbaycanın bugünkü potensialı 3 ildən sonra Azərbaycan hər il 20-30 milyon dollar arası büdcəyə daxil etmək edə biləcək. Və bu, mən hətta deyərdim ki, hələ minimal rəqəmdir. Məsəl üçün, Gürcüstana baxaq. Gürcüstanda açıldı Film Commission. 2 il sonra Gürcüstana 12-13 milyon dollar qazanır. Hətta mən həmin tədbirdə Türkiyə Mədəniyyət və Turizm Nazirinin müavini çıxış etdi və onun çıxışında da və elə bizim Real TV-yə də verdiyi ekskluziv açıqlamasında konkret olaraq 2019-cu ildə yaranmış Türkiyə Film Komissiyasının artıq ölkədə konkret olaraq büdcəni təmin edən donorlardan biri kimi qəbul olunduğunu bildirdi. Yəni, bu belə bir reallıq Azərbaycan üçün belə deyək ki, mümkündürmü? Əlbəttə mümkündür. Mən məsəl üçün Türkiyə ilə biz çox sıx çalışırıq və mən sizə deyərlərim ki, bu dəqiqə Türkiyədə 3 Bollywood proyekti çəkilişdədir və onların ümumi büdcəsi 35 milyon dollardır və bu 35 milyon dollar ancaq bu 3 proyektdən bir ay ərzində Türkiyəyə daxil olur. Aha, çox maraqlı bir yanaşmadır. Başa düşürsün. Yəni, ona görə mən rahatlıqla deyə bilərəm ki, Azərbaycanın 20 milyon dollar qazanma potensialı
Film komissiyonuna. Hər il, yəni bu gələ bilər. Hər il gələ bilər. Mən sizə hətta deyim ki, minimal məbləğlərdə mən danışıram. Mən bunu şişirtmirəm qətiyyən. Sadəcə mən yüksək məbləğləri deməyə biraz çəkinirəm ki, yəni özünüz bilirsiniz də, yəni bu iş təzə qurulub və biz burada hələ görüləsi işlər çoxdur və sonra biraz adam yalançı çıxmaq istəmir ki, bəs deyiriz ki, bəs 100 milyonlar kazana bilər. Nəzərə alaq ki, pandemiya planlaşdırılmayan bir bəla idi. Yəni belə deyən insan biri var ki, hər hansı bir müharibə şəraiti olsun və s. Amma pandemiya gözlənilmədən bir necə deyim, dünya ölkələrinə əhatə etdi və nəticədə dünyanın film istehsalçıları da baxsaz görərsiniz ki, film təqdimatlarının necə deyərlər, o vaxtını dəyişdilər. Bəli, bizdə də bu pandemiya bizim əslində bizim iki filmimiz pandemiyaya görə başqa zamana keçirildi. Aha. İlkin, təşəkkür edirik. İlkin, studiyamıza gəldiyinizə görə və yeni layihə ilə bağlı tamaşaçılarımıza ətraflı məlumatları təqdim etdiyinizə görə uğurlar diləyirik. Çox sağ olun, təşəkkür edirik. Qeyd edək ki, studiyamızın qonağı Azərbaycan Film Komissiyasının icraçı direktoru İlkin Məhəmmədli idi. Biz İlkin Məhəmmədli ilə Azərbaycan ərazisinin əcnəbi film istehsalçıları, film sənayeçiləri üçün nə qədər əlverişli çəkiliş məkanı olduğundan danışdıq. Salamat qalın.